Sumqayıtdakı 41-ci məhəllədə yerləşən 18 saylı yataqxanada kişi ana və atasını qətlə yetirib. Hadisəni törətməkdə şübhəli bilinən Fikrət Məmmədov taksi sürücüsü kimi çalışırmış. Ailə arasında ara sıra münaqişələr də baş verirmiş. Münaqişələrin sonuncusu isə qətlə yekunlaşıb. Baku TV-yə danışan qonşu qadın bir neçə ildir qonşu olduqlarını bildirib. Fikrət mehriban və sakit uşaq idi. Ailəliklə mehriban adamlar idi. Biz ancaq kömək elə səsini eşitdik, amma gələndə gec idi. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, 1962-ci il təvəllüdlü Məmmədov Hakim və onun həyat yoldaşı 1965-ci il təvəllüdlü Məmmədova Zərifənin yaşadığı evdə kəsici alətlə qətlə cinayət əməlini törətməkdə şübhəli bilinən onların oğlu, 2000-ci il təvəllüdlü Məmmədov Fikrət Hakim oğlu polis əməkdaşları tərəfindən saxlanılıb. Araşdırma aparılır.